Paytaxtda çox mərtəbəli binaya pişik yarım tikilidə yanğın qeydə alınıb. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, yanğın nəticəsində 19 mərtəbəli yaşayış binasının ərazisində 10 kvadrat metr sahə yanıb. Eyni zamanda sahədə məişət tullantıları, yaxınlıqda sahəsi 20 kvadrat metr olan vinil materialdan ibarət reklam lövhəsi. 2 minik avtomobilinin ön hissəsi yanıb. Maşınların qalan hissəsi yaxınlıqda olan digər nəqliyyat vasitələri və bina yanğından mühafizə olunub.